Milli Məclis Senatın Amerika Birləşmiş Ştatları prezidentinə ünvanladığı məktubla bağlı bəyanat verib. Həmin bəyanatın bir hissəsində deyilir: Məktuba imza atan Amerika Birləşmiş Ştatları senatorlarının böyük bir qismi heç vaxt Azərbaycan Respublikasının beynəlxalq səviyyədə tanınan ərazilərini 30 ilə qədər işğal altında saxlayan Ermənistanı işğalə son qoymağa çağırmayıblar. Amerika Birləşmiş Ştatları senatorlarının əksəriyyəti işğal nəticəsində Azərbaycan xalqına qarşı etnik təmizləmə siyasətinin həyata keçirilməsi yüz minlərlə onun öz torpaqlarından qovularaq məcburi köçkünə çevrilməsi, onların insan hüquqlarının kobud şəkildə pozulması, kəndlərin, şəhərlərin, Azərbaycan xalqının qədim və zəngin mədəni irsinin dağıdılması və təlanə edilməsi ilə bağlı heç vaxt öz narahatlıqlarını ifadə etməyiblər. Amerika Birləşmiş Ştatları senatorlarının bir çoxu Ermənistanın Azərbaycan xalqına qarşı törətdiyi çoxsaylı qətliamları, müharibə cinayətlərini, xüsusilə bu günlərdə 29 illiyini qeyd edəcəyimiz Xocalı soyqırımını pislənməyiblər. Azərbaycan Respublikası beynəlxalq hüquqa uyğun olaraq 48 günlü vətən mübarisəsi nəticəsində öz torpaqlarını işğaldan azad edib və bununla da BMT Təhlükəsizlik Şurasının məlum qətnamələrinin icrasını təmin edib. Senatorların suveren dövlət olan Türkiyənin daxili işlərinə qarışmaq cəhdləri yol verilməzdir. Türkiyənin Cənubi Qafqazda sabitləşdirici rolunu, onun bu regionda sülh və iqtisadi inkişafa yönəlmiş fəaliyyətini yüksək qiymətləndiririk. Amerika Birləşmiş Ştatları Senatını Cənubi Qafqazda davamlı sülh və sabitliyin bərqarar olunması istiqamətində Azərbaycan və Türkiyənin səylərini dəstəkləməyə və töhfə verməyə çağırırıq. Qeyd edədəki 2021-ci il fevralın 9-unda Amerika Birləşmiş Ştatları Senatının bəzi üzvləri tərəfindən prezident Joe Bidenə məktub ünvanlanıb. Həmin məktuba qol çəkənsinə atırlar, beynəlxalq hüququn verdiyi haqlardan istifadə edərək öz ərazi bütövlüyünü təmin edən Dağlıq Qarabağ münaqişəsini həll edən Azərbaycana dəstək verdiyi üçün Türkiyəni tənqid ediblər.